Su saflıq, su təmizlikdir. Gədəbəy rayonunun Zəhmət kəndində ən son texnologiya ilə istehsal olunan Slavyanka suları sinənizi təpər, yanğınıza sərinlik gətirir. Ulu yaradanın bəxşişi olan pak sudan dadan kəs şükrünə əsirgəməz. Ulduz 21-21 yığmaqla sifariş də verə bilərsiniz. Mineral suların şahı Slavyanka. Su həyat mənbəyi deyil, elə həyatın özüdür.
Gideceksin yer ne zaman mesle yetmeyeyim can olacak yer yer sana yazayım buyur vatandaşa. Bütün arzuların yetsin başa. Bol olsun töreğin, bol olsun dudun. Dünyaya ses salsın, senin ududun. Güzel aparıcı Aylale Hanım. Nazlı bir melek de ne için danım. Size destek olsun bütün Azerbaycan'ım. SMS tüdülsün, sayı çok uzun, dünyaya ses salsın. Aşık Nabi Faradoğlu, senin ulduzun. Teybur Ebiye'de, Sabir Eliyev'de, hürmetim çoktur. Emir canım bu hürmetin geti korkusu yoktur. Ay Nabi Faradoğlu, senin kelebeleri namerdin gözüne batan oktur. Sattıkla yeğilsin, töreyi tutun. Dünyaya ses salsın, senin kuldur. Dünya TV her gün alkışlar alır. Çünkü Namik gibi sevimli bir senetkarın adını tarihe salır. Betir koştu, alkış edin. Gedebey'den, dünyadan, her taraftan dinleyici el çalır. Gelebe gününe beslenir bir cüt kuzum. Dünyaya seslansın senin kuzum. Aşık Namik parlasın, parlasın. Ömrüne nur taksın senin kuzum. Bütün yine gövr eyledi köhne yaralar. Ay Sabir Mermim, ay Temremi, kövrelmişem, derdin alın birindi. Yanıklı söz merhemidir yaramın, derin düşün, derin aktar, derindi. Kövrelmişem, derdin alın birindi. Yanıklı söz merhemidir yaramın, cahodlardan götürmüşük birbirin, cah da cana getirmişik birbirin. Ay Kəlbəcərrəm oğlu, xeyli vaxtı itirmişik bir-birin, girəvədi dərdlərimin yerində, kövrəlmişəm dərdin alın birindi. Sucayətəm, tufan batmaz tüstümə, ay əmi göydə günəş külə dönər istimə. Azı nə var, axıt gəlsin üstümə, ara bir də yardan şirin-şirindi. Kövrəlmişəm ay Temrəmi, dərdin alın birindi. Ay Bekir Mellim birindi, diyersen biraz. Ey sarba, ah hasta gel, haram canımdır gelen. Yer gönlümü çekmiş beni. Thank you.
aşık Namik köylə tadı. Çox həvəslə gözləyirik aşık Namik köylə tadı. Dilə gətir xoş havadı. Bir oğulsan qəlbə yatan, fəxr eyləyir Fərhad atan, xoş sorağı göyə çatan aşık Namik köylə tadı. Dilə gətir xoş havadı. Çok sağ olun. Gede Bey'den gelir sesin, sadığa sözüne var hevesin. Gede Bey'den gelir sesin, sadığa sözüne var hevesin. Konak gel nazar istesene bir cüt kuzu kesin. Aşık Namik şöyle sadı, dile getir hoş hava. Heyir kazan yaxşı zərdən, haqq qorusun bəd nədərdən. Baş sarı ten səslə hərdən, aşıq Namik köhlə sazı, dilə gətir xoş havası. Bəkir xoş dil deyir sözü, bütün işlərinə xeyir versin Allah özü. Toxunmasın lahiyəyə, işlərinə paxır, fitnəkar, şeytan gözü. Aşıq Namik köhlə sazı, dilə gətir xoş havası, dilə gətir xoş havası. Arpa çayı açtı da açtı, arpa çayı açtı da sen sarılı aldı kaçtı, sen sarılı aldı kaçtı. Zeynep'e
alkışlarla teşekkürümüzü bildirelim. Allah sizleri var eləsin. Allah sizi bizim Azərbaycan xalqımıza çox görməsin. Teşekkür ederim. Çok sağ olun. Akşamınız xeyir olsun, değerli dünya Azərbaycanlılar. Her birinizi hoş gördüğü, her zaman olduğu kimi. Cümə günü 22.00'da Dünya TV'de Sənin Ulduzun 3 səs yarışması canlı efirde öz işine başlayır. Bugün biz 4. həftəmizi yaşayırıq ve 3. həftəmizin dueli olacak. Bugün 3 gözəl iştirakçımız. Her biri çok iddialıdırlar ve her biri düşünür ki onlar galip olacaklar ve birinciliğin uğrunda mübarizə aparacaklar. Ve ben ilk önce indi lahemizin rehberine sözü vereceğim. Çünkü her zaman olduğu kimi məhz biz Namiq müəllimlə sizi salamlayırıq. Ve sonra keçid alacağıq iştirakçılarımıza ve döyülçilerimizə. Akşamınız xeyir olsun Namiq müəllim. Yeni mahnınız da mübarək. Çok sağ ol əzizim. Aziz Dünya TV tamaşaçıları ve... Gözeller gözeli, güzel aparzımız Lale Hanım. Sizden bir xahiş edirəm bu güzel aparzımızın şerefine bir güzel alkışlar gelsin. Ve bu değerli müziklerimizin şerefine bir alkışlar gelsin. Ve tabii ki güzel müziklerimizin şerefine bir alkışlar gelsin. Allah, Temur əmi, Sabir müəllim, Allah sizlerin o güzel sesini var eləsin. Amin. Ve Lale Hanım görürsünüz da Bəkir müəllim, Bəkir xoş deyir. Əziz tamaşaçılar. Bax həmişə bax bu kişi zəhv vurur efirimizə qoşulmaq istəyirdi. Bax Bəkir müəllim, Bəkir xoş deyir. Gədəbəydən deyir sənə əmilik quzu kəsim aşıq Namiq aşıq Namiq. Dostum Namiq. Namiq yorulmaz. Çok güzel mahnıydı. O mahnını mənə verəsən mini sofkası. Mənim çok hoşuma gəlir həqiqətən. Çok güzel idi. Onu mən də oxuyacağam. Can. Xeyirli uğurlu olsun. Can, öpürəm. Allah sizlər var eləsin. Sabir müəllimin o bal səsi, Temir müəllimin o mələhəti. Təbii ki bu Allah sizləri qorusun və dediyim kimi buradakı iştirakçıların hər birinə uğurlar arz edirəm və dəyərli musiqiçilərimizi salamlayıram və ən böyük təşəkkürlər bizim kanalımızın rəhbəri Ramiz Hüseynov cənablarınadır. Allah Ramiz müəllim o dəyərli ziyalımıza can sağlığı versin ki mənim bir neçə layihələrim bu kanalda şuhuzu görüb. Dünya TV, ümumiyyətcə eşq olsun Dünya TV. Və rejissorlar, kameramanlar, sizləri salamlayıram. Və təbii ki, bizim musiqiçilərimizi salamlayıram. Mənim çox dəyərli qardaşım, gözəl musiqiçimiz. Musiqiçiləri bir dənə salam təqdim edilən, sonra keçək dərhal başlayaq yarışa. Başımız xeyir olsun, hər kəsi salamlayıram. Mən də musiqiçiləri bugün təqdim edeyim. Zərb alətlərində Cəmil qardaşımız... İlkin Navarada, Elvin bizim yükümüzü daşıyır, bizi müşahiyyət eləyir. Demək olar ki, bütün yük onun üstündə, məsuliyyət onun üstündədir. Anar ikinci klavişdir, Firdosi gitara alətindədir. Ülvi bizim gənc, gözəl musiqiçi, çox duyumlu musiqiçidir. Skripkada həmşəkli olduğu kimi. Elgün qardaşımızdır. Sağ olun, hər kəsi çox sağ ol deyirəm. Mən sizə dərin təşəkkürümü bildirirəm ki, bir dəqiqə toyların çox qızğın vaxtıdır. 5-6 bazar toylar çox olur. Siz o toylardan imtina edilir, bir qardaşlıq münasibəti var. Təbii ki, bizim ansambulumuzdur, əziz tamaşaçılar. Başda Temir əmi, Sabir müəllim olmaqla bu ansambul bizim artıq demək olar ki, sənin ulduzun ansambuludur. Və təbii ki, toyların aparıcısı Gözəl xanım, Lalə xanım. Təşəkkür edirəm, minnətdarım. Hər birimizə uğurlar arz edirəm, biz əyləşirik. Müsliflər kürsüsündə iştirakçıların hər birinə uğurlar arz edirəm. Rəcayın nəsə sözü var. Rəcaya söz verəcəm. Desə gündür mənə telefonu deyir ki, mən burada deyərsən Rəcay, görürsən nədir? Onunla bugün söhbətlər var. O da ki, mən bütün tamaşaçılara tövsiyə edərdim ki, bu iki saat ərzində kanalı dəyişməyə bizə baxmağa davam edin. Çünki sizi çox mühtəşəm, maraqlı bir duel gözləyir. Və təbii ki, digər iştirakçıların da gözəl ifaları olacaq. Və bir gənc istedadlı bizim ifaçımız olacaq. Qonaq qismində bugün burada iştirak edəcək. Amma mən ilk öncə sizə duelçilərin adlarını söyləyəcəm. Və siz onlara buyur, səs göndərə bilərsiniz, əziz tamaşaçılar. Çünki hər birinin sizin dəstəyə ehtiyacları var. Bugün bizim iştirakçılarımız kimlərdir? Deməli, 18 nömrəli iştirakçı Racay Sərvəroğludur və 21 nömrəli iştirakçı Mahir Qurbanlı və 2 nömrəli iştirakçı Rüfət Saatlı. Hər 3 iştirakçı iddialıdır. Hər 3 iştirakçı düşünür ki, onlar bugün bizimlə müsabiqədə qalıb birinciliyin uğrunda mübarizə aparacaqlar. Görək kim qalib olacaq, amma siz unutmayın ki, bu bir SMS yarışmasıdır və siz nə etməlisiniz? Sadəcə olaraq onların səslərinə
güvenmeyip öz SMS'lerinize güvenmelisiniz. Çünkü her birinizden bunların müsabakada kalıp kalmamağı sizin elinizde demez. O da ki, mütləq onlara dəstək olun. Çünkü səs vermə 2 saat ərzində yox, həftə ərzində gedir, əziz tamaşaçılar. Her zaman söylüyorum ki, həftə ərzində səslər nəzərə alınır. Bunu da unutmayın. Ve keçen haftamızın lideri, SMS nömrə 4 Orkan Qaraçöpdü. Onun da ifası olacaq. Öz gözəl ifasıyla sizlere öz təşəkkürünü bildirəcək. Ve mən xahiş edərdim, Sevda xanım, buyurun, mən sizi eşidirəm, səs vermə nəticələri ilə məni tanış edin. Hal-hazırda səs vermə nəticə belədir. Beləliklə, 2 nömrəli iştirakçı Rüfət Saatlıya həftə ərzində bircə dənə də olsun səs gəlməyib. Yəni 0% səsi var. Lara xanım, mən dünən qaraş kanallarda bizim oda da final oldu. Bəli. Lara, mən necə deyim, siz bu yarışa gələndə, mən bir insan yarışa qoşulanda bunun bir əhatəsi, qohum, əqrəbəsi, nəsil, kök, el, oba, bir onlara danışmalıdır ki, ay qohum, əqrəbən, ay nəsil, kök, bir, mən yarışa çıxıram. Mənə dəstək olacaqsınız mı? Mən yarışda iştirak edim mi? Keçən dəfə elə Teymur Mustafayev, bir möhtəşəm bir final oldu. Qardaş kanal, köklü kanal finalı, Sabir müəllim də oradaydı. Orada da iştirakçılar var. Siz yarışa gəlirsiniz, mən bir gün ərzində, mən sizə deyirəm ki, SMS vurun, SMS vurun. Yəni, sıfır səslə, sən 2 metr boyun var, 1 metr 70-sən. Sən sıfır səslə, necə? Ondandırsa, məsələn, məsələsi görürəm ki, özəl verilişlər var, orada get ödənişlə çıx, orada oxu, orada sən yarışa çıxırsan. Sıfır səslə, sənə əgər, yaqın ki, üçüncü oxuyacaq, üçüncü vaxta qədər əgər bunun SMS-i gəlməsə, mən ona şəxsən... Və yaxud onlar düşünürlər ki, 2 saat ərzində səs gələcək, amma unudurlar tamaşaçılardır. Çünki iştirakçılar onları sevən insanlara müraciət deməlidirlər ki, həftə ərzində mənə səs göndərin. Çünki ola bilsin, sizə indi 50% səs gəlsin. Amma kimlərəsə digər iştirakçılarda, yəni hər iki iştirakçıya, ola bilsin ki, həftə ərzində yetərincə SMS gəlib və onlar təbii ki, irəli keçəcəklər. Unutmayın ki, hər zaman söylürük, Sabir müəllim, Namiq müəllim, hər zaman deyilir ki, bu bir SMS yarışmasıdır. Təkcə bu ların ifalarına zəhmət olmasa gəlin ümid olmayaq. Çünki Namiq müəllim söylədiyi kimi digər verilişlərdə, qardaş verilişlərdə, qardaş kanallarında gedib ifalarını edə bilərlər. Bu bir musiqi yarışmasıdır. Və burada ancaq SMS-i çox olan iştirakçı qalib olur. Bunu siz unutmamalısınız. Və təbii ki, digər iştirakçıların da səs vermə nəticələrini mənə söyləyərdi zəhmət olmasa Sevda xanım. Ən çox səsi gələn iştirakçı SMS nömrə 18 Racay Sərvəroğludur. Lara xanım, rekorddur. Təsəvvür et ki, mən 9-cu layihədə edirəm. 9-cu layihədə, maşallah. İlk dəfədir. İlk dəfədir. 97% SMS nömrəsi olan iştirakçı var. 97%. Bəli. Yəni, 97% səs toplulur. Yəni, bu əsil müsabıqə iştirakçısıdır. Bunda bircə şey var. Baxın, Racay həm yaxşı oxuyur. Bəli. Həm də SMS-i var. Bəli. Və buna görə də inanın, inanın bu səmimiyyətə inanın və tamaşası da onu qəbul eləyəcək. O müsabıqəyə ciddi yanaşır. Ayə, qaqa, nə SMS-in var, nə oxuya bilsin, orada nə işin var? Bəli. Amma bax, belələri yadda qalır, tamaşasının yadında da qalır. Bu, böyük şərtdir. SMS böyük şərtdir. Yox, gedim elə mən ekrana çıxıb xeyri, belə qəbul etmirlər. Belələrin qəbul edirlər. Belə olun, SMS-üz olsun. Bir də ki, sən SMS olmadı da belə yazıq kimi görürsən, zəif görürsən. Belə alınmır, yaraşmır. Əlbəttə, düzdür. Çünki tamaşaçı düşünür ki, sən öz-özü inanmırsansa, güvənmirsənsə, niyə mən sənə inanmalıyım və niyə mən pulumu xərcləyib sənə SMS göndərməliyəm? Odur ki, iddialı olmalısınız, iradəli olmalısınız və düzgün sizi sevən tamaşaçılara müraciət etməlisiniz. Çünki bu bir SMS yarışmasıdır, bunu heç vaxt unutmayın. Və digər iştirakçımızın zəhməti olmasa, 21 nömrəl... Mahir Qurbanlının cəmi 3% səsi var. Təbii ki, çox az səsi var. Görək, irəliyə, yəni, önə çıxa biləcək yoxsa yox. Və digər, liderliyin uğrunda mübarizə aparan iştirakçılar kimlərdir? Süphan Eloğlu, SMS nömrə 3. SMS nömrə 13, Xəyal Qaliboğlu. Bu iştirakçılar liderin uğrunda mübarizə aparan iştirakçılar sırasındadırlar. SMS nömrə 5, Vahid Masallı. Və həftə ərzində sıfır səsi olan iştirakçılar. Yəni, bircə dənə də olsa səsi olmayan iştirakçılar və təbii ki, duelə çıxmaq ola bilər ki, ehtimal var ki, məhz bu iştirakçılar gələn həftəmizin duelçiləri olacaqlar. Bu iştirakçılar kimlərdir, Sevda xanım?
SMS nömrə 4, Orkan Qaraçöp, 0%. SMS nömrə 8, Tağıl Laçınlı, 0%. SMS nömrə 11, Rövşən Ləkili, 0%. SMS nömrə 14, Fərid Laçın, 0%. SMS nömrə 15, Anara Tovuzlu, 0%. Və SMS nömrə 16, Pərvanə Tovuzlu, 0%. Və SMS nömrə 19, Şəlalə Nicad, 0%. Bax belə, əslində ürək açan səs faizləri deyil. Mən düşünürəm ki, bu iştirakçılardan hər biri gələn həftəmizin döyülçiləri ola biləcəklər. Əziz tamaşaçılar, bu iştirakçıların sizin dəstəyə ihtiyacları var. Mənə elə gəlir ki, məhz indi o andaki siz telefonlarınızı əlinizə alıb və onlara səs göndərəsiniz. Ən azından iştirakçılara tövsiyə edərdim ki, efirə hazırlaşarkən sizin 6 günün vaxtınız var. Yəni, bu efir günü çıxmaq şərti ilə. Bütün tanışlara, qohumlara, Instagram, Facebook və digər sosial şəbəkələrdə hər biriniz varsınız, maşallah olsun. Siz orada təbliğat aparmalısınız. Özünüz özünüzə səs istəməlisiniz tamaşaçılardan. Səhvəsində, Instagram-da, Facebook-da, bunlar elə belə... Yox, amma ən azından, heç olmasa bir 50% səs oradan gəlir onlara. Kim deyil, Instagram-da gözü axşama qədər yaxırlar orada. Onlara kim neçə meç göndərin? Yaxınları, qohumları, tanışları. Qohum əqrəbə bir zəhvur deyirsən. Deyirsən ki, bəs mənə zəhvur, mənə dəstək olur. İndi buradan bəziləri düyərə çıxanda deyirdi, Naub məlum, mən saxlamaq olardı mı? Və yaxud da gedirlər, Sabir məlum, qohumları, əqrəbaları, zəhvur. Nə qədər zəngindir, dəfələri şahid olmuşum. Ona dəstək olur, ondan müqayət olur. Mən necə müqayət olunmum? Yəni, qardaş, deyirəm, SMS yarışmasında, buna mən necə dəstək olunmuna? Bir az saxlı olur, laf 2 həftə saxladıq, 1 həftə, güya nə olur ki? Gündə bir 7 dəfə, 8 dəfə fədanosları gedir, də bir budur, də bundan güya ki, sifətin tanıtama bir sənətin olmasın, bir oxumağın olmasın. Əsas oldu ki, indi görək bugün bu 3 cəngavər nə oxuyacaq, amma mən biləm ki, Racayın qarşısında oxumaq çəkməsin. Racay, hə, Racay çox iddialıdır və Racayın bugün 1-2 mən deyərdim ki, atmacası olacaq, amma hansı iştirakçılara mən bunu bilmirəm və bütün iştirakçılara, yəni duelçilərə mən səslənəcəm, görüm hansı bölgəni bugün onları təmsil edirlər və hansı bölgə bugün qalib olacaq, hansı bölgə bugün daha fəal olacaq, əziz tamaşaçılar. Və beləliklə, Namiq müəllim, nə deyirsiniz, duelimizə başlayaq mı? Deməli, 18 nömrəli iştirakçı Racay Sərvəroğlu ən çox səs faizi onda olduğu ki, təbii ki, o başlayacaq, İFA-ya keçid alacaq, amma İFA-ya keçid almamışdan öncə zəhmət olunsa hər iki mikrofonu götür. Racay, tamaşaçılarına... Nalə xanım, mən də tamaşaçılarımızı salamlayıram. Müraciət edəcəksən, buyur. Əlbəttə ki, Laçınlılardan dəstək gözləyirəm. Cəbrəli Rəhim müəllimdən dəstək gözləyirəm. Onun ayın 15-i balasının toyu olacaq. İnşallah biz də orada olacaq. Onun balasını təbrik edirəm. Xoşbəxt olsun. Laçın müəllimə salamlarımı göndərirəm. Sağ olsun. Elqəm qardaşımı salamlayıram. Əvəz qardaşımı salamlayıram. İnşallah digərlərində bundan sonra hər bir dəstəkdir. İnşallah istirahçılara da sözümü indən sonra deyəcəm. Sən ki, bugün qalib gələ biləcəksən? Üst tuz məndədirsə, mənim də. Yox, baxma, 97% olsa da ola bilsin ki, səs faizləri dəyişilsin. Yox, mən yəni demirəm, əlbəttə SMS yarışması da ola bilər, amma mənim üçün o bölgələrdən asılıdır. Yəqin ki, onlar da dəstək olsa 97% ola bilər. Bildiyimə görə bir çox iştirakçıları sən zəif bilirsən və deyirsən ki, efirdən öncə də söyləməsən bunu ki, hər birinin səsi çox zəifdir və bu müsabıqədə yeganə qalib mən olmalıyam. Çünki ən güclü səs məndədir və ən çox SMS məhz məndədir. Özünə rəqib kimi bilirsən? Valla xanım, yəni mən valla iştirakçılar görürəm, yuxuluyurlar. Bəli. Ona görə sözüm də yoxdur. Bəziləri ümumiyyətlə canlı efirə belə gəlməyi rəva bilmirlər. Onlar rəqabət bilirsən, mənlə rəqabət aparacaq, onlar biləcək rəqabət nədir, mən buradayımsa onlar da biləz fəal olsunlar. Amma mən çox istəyərdim ki, sən ad ba ad söyləyəsən, kimlərlə rəqabət aparmaq istəyərdin, əgər bugün müsabirədə qalacaqsan? Yox, mən özümdən rəqib görmürəm burada, burada ən güclü rəqib mən özümə. Niyə, keçən dəfə bəli, sizin çox gözəl dueliniz olub burada, değişmə deyərdim olub, çox da qəşən değişmə olub. Arxada oturan nədir? Maraqlı bir ifalar idi. Yə, Lalə xanım, mən... Sən adı nədir? Rası Fədayın qohumu, Fədayləsin. Tağıl Asındır, çox gözəl olur, yaxşı oxumağı var. Onun üçün Sevda xanım gözəl toy müğayənişidir. Amma SMS-ləri çox zəifdir. Bizim o baləcə uşaq nədir? Mehtəb Atlı, Mehtəb Atlı. Məsələn, sən burada bu boyda Bığı bəy burada oturur, sən deyirsən, ay ki, kişisən belə. Yox, Namiq müəllim, mən keçən həftə burada çıxdım, Orxan Qaraçöplə duyerdə oxudum. Mən sözümü dedim ki, SMS göndərməyin.
duelə çıxacam. Yəqin ki çəkində o SMS istədi. Sən bir başa ismarıc elədin ki, ismarıc elədim, bir də duelə. Mən deyərdim ki, bu nadir iştirakçılardandır ki, məhz efirdən söylədi ki, mənə səs göndərməyin, çünki mən duelə çıxmaq istəyirəm. Və ad-bad söyləyəcək kimlər. Çəkin məsələdi, yəqin o da istəməzdi. Bugün məndən orada, burada olardı. Yəni güclü bir mənim fikrimcə efir olardı. Nədənsə çəkindi də, yəqin gələn həftələrdə ürəklənər. İnşallah, inşallah. Sənə uğurlar diləyirəm və sənə bütün dəstək olan tamaşaçılara bir də xatırladıram ki, gözəl bəndiyiniz iştirakçıya səs göndərəm. Nisiblər heyətimizi salamlayıram. Elə Sabir müəllim kimi, Teymur müəllim kimi, Namiq müəllim kimi böyük sənətkarların qarşısında oxumaq valla özü böyük bir şərəfdir. Çox. Alqışlayıram inşallah. İfadan bunu da sənə değerlendirməlisiniz siz. Sağ olun, var olun.
Şən, pozitiv və ən iddialı iştirakçımız SMS nömrə 18 Racay Sərvəroğludur. Racay söyləyir ki, mən qalib olacağım. Qardaş kanalların birində də Racay vaxtı ilə müsabiqədə iştirak edirdi və mənə söylədi ki, mənə orada Hind Racay deyirlər. Nəyə görə bir neçə dəqiqədən sonra açıqlamanı verəcək. Buyurun. Bir yaxşı bir xəbər var. Əyləşə bilərsiniz, buyurun. Bax, bu çevik cəngavər Racaya rəqib mən tapmışam. Aha, kimdir? Bəli, buradadır. Özdə o da yaxşı oxuyur. O da iddialıdır. Müslüm Mustafayevdir. Bəli. O da iddialıdır. Əmiləri, dayıları çox, xala uşaqları, uşaqları. Səsləri ola bilsin ki, səslə o rəqabət apara biləcək. Bəli, o SMS-i də çox olacaq. Amma SMS-lə rəqabət apara biləcək mi? Biləcək, biləcək. Həm SMS-i ilə, həm də oxuyacaq. Əminsən. Bəli, bəli. Onda çox gözəl bizi burada dəyişmə gözləyir. Edişə kəndi var Cəlilabadda. Bütün Cəlilabadlar hazırlaşır ki, bu Müslümü dəstəkləsinlər. Əmiləri, dayları, xala uşaqları, bibi uşaqları. Belə bütün Cəlilabad dəstək verəcək. Amma bircə şey var. Gərək Racay kimi o da çevik olsun, hazır olsun. Çünki Racay səhnə mədəniyyəti, mahnılara uyğun performansları, özünü göstərməyi, o şən olmağı, o pozitiv enerjini təbii ki, tamaşaçıya ötürə bilir, bu çox vacibdir. Biz də bunu istəyir, Namiq müəllim deyir, qardaş deyir, Teymur əmi deyir ki, sərbəst olun. Səhnədə sərbəst olmasınız, ifozun 50%-i yoxa çıxır. Əlbəttə. Buyurun. Malını sata bilir. Bəli. Sata bilir, da yəni sata bilir ki, zorla deyir ki, ya bu mal məndədir, yaxşı, bəli, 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 bəli. Doğrudur, doğrudur. Təşəkkür edirik, biz davam edirik. Əziz tamaşaçılar, Gədəbəyin bir nömrəli Slavyanka təbii mineral suların sponsorları ilə bizə baxırsınız və ən gözəl su məhz bizim doğma suyumuz Slavyanka suyudur. Hər birinizə tövsiyə edərdim, yaşından fərqli olmayaraq. Hər biriniz Slavyankadan için bu gözəl isti havalarda məhz bizə sərinliyi gətirən Slavyanka sularıdır. Mən buradan təşəkkürümüzü bildirirəm Şərq İnstrumental Ansambla qrupa və onun bədii rəhbəri Rasim Hüseynova və əziz tamaşaçılar, əgər bu gözəl Şərq İnstrumental qrupu öz xeyri işlərinizdə, toylarınızda, hər bir məclislərinizdə görmək istəyirsinizsə 051-964-34-24 nömrəsinə zəng edib rəhbərimizlə əlaqə saxlaya bilərsiniz. Alqışlar gəlsin gözəl instrumental qrupumuza. Zəhmətləri, əziyyətləri çox böyükdür təbii ki. Və keçid alırıq növbəti iştirakçımıza SMS nömrə 21 Mahir Qurbanlı və mən Sevda xanımdan xayiş edərdim ki, mənə mütəmadi olaraq xəbərdarlıq versin, yəni SMS-lərdə hər hansı bir dəyişiklik varsa mənə söyləsin. Var mı? Və 69-65, əziz tamaşaçılar, azırsı ilə abunəçiləri, əgər siz canlı efirə qoşulmaq istəyirsiniz, 69-65 telefon nömrəsini yığırsınız və mən Lalə sizə alo, axşamınız xeyr olsun deyirəm. Buyurun, zənglərinizi qəbul etmək hazırıq. Və Mahirin ifasından sonra hər səs vermə nəticələri ilə tanış edəcək. Yaxşı olsun. Mahir, axşamın xeyr. Axşamınız xeyr. Hansı bölgəni sən təmsil edirsən bizim müsabıqədə? Mən Kəlbəcər bölgəsini təmsil edirəm. Buradan da bütün Kəlbəcərlərdən səs istəyirəm. Amma bilirsən ki, cəmi 3% səsim var. 3% səsim var. Yəqin ki, Kəlbəcərlər qoymaz ki, mən üç səslə bu yarışmada qalım. Öncə sizləri salamlayıram, hörmətli müsifər heyətimizi salamlayıram. Ekran qarşısına biz izləyən tamaşaçılarımızı, studiyada əyləşən tamaşaçılarımızı salamlayıram. Mənə Kəlbəcər rayon icra başçısından səs gözləyirəm. Kəlbəcər rayon su kanal idarəsinin müdürü, mənim əmim Şaban müəllimdən səs gözləyirəm. Mənim əmim Faiq müəllimdən səs gözləyirəm. Nazim əmimdən, Rafiq əmimdən, bütün əm uşaqlarından, Ramindən, Kamrandan səs gözləyirəm. Hamısı dəstək olsunlar. Mən çox üzr istəyirəm. Səbəb gətir. Nəyə görə məhz sənə dəstək olmalıdırlar? Yəqin ki, buradaysa biz də bu yarışmadan qalib kimi ayrılmaq istəyirik. Yox, mən bu cür, misal üçün, əgər çağırış eşitsəydim və mən tamaşaçı kimi oturub, əyləşib efir qarşısında izləsəydim, sənin səsin nə qədər gözəl olsa da mən sənə səs göndərməyəcəkdim. Bilirsən nəyə görə? Çünki düzgün müraciət etməmişsən sən. Sən tamaşaçılara başa salmalısın ki, mən bu müsabiqədə qalmaq istəyirəm. Mən birinciliyin uğrunda mübarizə aparmaq istəyirəm. Və hər birinizin dəstəyə ehtiyacım var. Mənə zəhmət olmasa SMS göndərin. Göndərdiniz SMS-ləri mənə halal eləyin. Çünki mən birinci olmaq istəyirəm. Və əziz Kəlbəcərlər, məni burada tək qoymayın. Sən belə söyləməlisən. Hər bir söz dəyir. Yox, mən hər birinizin əvəzində söyləyə bilmərəm. Bu sizin borcunuzdur.
Lale xanım yarışsa təbii ki 1 milyon SMS gəlir. Onda mən SMS özümə ayrı açmalıyam da Namiq müəllim, elə çıxır. Olmaz. Sizdən çox xahiş edirəm. Hər biriniz tamaşaçıya hörmət edib düzgün səs istəyin. Səs istəyərkən də zəhmət olmasa səbəb gətirin. Nəyə görə məhz sizə səs göndərməlidirlər. Buyur. Gəncə şəhərində yaşayan dostlarıma səs gözləyirəm. Göygöl şəhərində yaşayan dostlarıma səs gözləyirəm. Sizin dediyiniz kimi Instagram, Facebook dostlarıma hər birinə səs gözləyirəm. Səs göndərin ki, Kəlbəcərli qalib gəlir. Bəli. Bax, bu birbaşa söylədi ki, səs göndərin ki, Kəlbəcərli birinci gəlsin. Görək, uğurlar sənə diləyirik. İfana keçid ala bilərsən. Bugün Kəlbəcər qalib gəlir. Kəlbəcərlər asılırlar yoxsa saatlılar. Kimlər daha fəal olacaq? Gözlərim yollardadır, baxsa da bağlardadır. Hayalım dağlardadır, bizə gəl ay sona bizə. Tez gəl ay sona bizə. Gözlərim yollardadır, baxsa da bağlardadır. Hayalım dağlardadır, bizə gəl ay sona. Sana bize sen neden koymasa gel dahtırım bize sen yana koymasa gel dahtırım bize doğru solmada sızan sen yardan yaralısan ya neden aralısan bize gel ay sona. Thank you.
Kəlbəcəri təmsil edən SMS nömrə 21 Mahir Qurbanlı. Mahir əzizim, mənlə yaşca balacasan, efir təcrübəndə təbii ki məndən azdır. Sənə bir tövsiyəm var. Efirdə hər zaman mahnıları ifa eləyəndə mütləq kameraya bax, tamaşaçı ilə ünsiyyətdə ol və hər zaman çalış gülər üz olasan. Yaxşı əzizim, çünki qəşən səsin var. İnşallah da səni tamaşaçılar dəstəkləyəcək. Buyur, əyləşə bilərsən və SMS nömrə 2 Rüfət Saatlı. Təbii ki, sizlər üçün ifa edəcək, amma səs vermə nəticələrdə dəyişiklik var yoxsa yox, mən bunu söyləyəcəm reklamlardan sonra. Əziz tamaşaçılar, siz qısa bir reklam blokuna baxacaqsınız və unutmayın ki, bizim sponsorumuz Qədəbəyin bir nömrəli Slavyanka təbii mineral sularıdır. Siz reklamlara baxın, mən də bir Slavyankadan içim. Reklamlar kanalı dəyişməyin, bizimlə qalın. Su saflıq, su təmizlikdir. Qədəbəy rayonunun Zəhmət kəndində ən son texnologiya ilə istehsal olunan Slavyanka suları sinənizə təpər, yanğınıza sərinlik gətirir. Ulu yaradanın bəxşişi olan pak sudan dadan kəs şükrünə əsirgəməz. Ulduz 21-21 yığmaqla sifariş də verə bilərsiniz. Mineral suların şahı Slavyanka. Su həyat mənbəyi deyil, elə həyatın özüdür. Yuva Mobilyada möhtəşəm kampaniya başladı. Yataq dəstri Nağdalana qonaq dəsti hədiyyə, divan dəstri Nağdalana isə televizor və ya kondisioner hədiyyə. Bir otağın pərdəsini alana, ikinci otağın pərdəsi hədiyyə. Üstəlik mağazalarımızda istədiyiniz mebelləri və pərdələri faizsiz, zaminsiz, arayışsız, banka getmədən 24 aya qədər hissə ödəmək ilə əldə edə bilərsiniz. Bu fürsət hər zaman ələ düşmür. Elə indi zəng vurun. Telefon 055-603-4462. Yuvam. Xəyallarınızdakı ev, xəyallarınızdakı ipotek imkanları ilə. İstədiyiniz kristal abşeron layihəsinə gəlin, xəyallarınızdakı tam təmirli mənzilləri 25 illik manatla ipotek imkanı ilə əldə edin. Arzuladığınız ev indi aylıq 182 manatdan başlayan qiymətlərlə. İlkin ödəniş 6426 manat. Ətraflı 018-64-2-02-00. Kristal abşeron. Xəyallarınızı inşa edirik. Sənin ulduzun 3 səs yarışmasına baxırsınız əziz tamaşaçılar. Çox maraqlı burada duel keçir və belə söylədiyim kimi bizim ifaçılarımızın, iştirakçılarımızın ifaları da burada olacaq. O da ki, kanalı dəyişməyin, bizimlə qalın. Və mən bizim efir işlərimizdən xahiş edərdim, səs vermə nəticələri ilə məni tanış etsin. Hal-hazırda səs vermə nəticələrdə dəyişiklik varsa, buyurun, mən sizə eşidirəm. Dəyişiklik var mənə söyləyirlər və dəyişiklik nədən ibarətdir? Buyurun. Döyülçülərin səsirmə nəticələri belədir. SMS nömrə 2, Rüfət Saatlı 11% səsi var. SMS nömrə 18, Racay Sərvəroğlunun hal-hazırda 66% düşüb və SMS nömrə 21, Mahir Qurbanlı 23% səsi var. Və həftənin liderliyin uğrunda mübarizə aparan iştirakçılar, yəni hal-hazırda kimlərdir? SMS nömrə 3, Sübhan Eloğlu. SMS nömrə 13, Xəyal Qalibovlu. SMS nömrə 5, Vahid Masallı. Və sıfır səsi olan hələ belə də iştirakçılarımız var, çox əfsuslar olsun. Bunlar kimlərdir? SMS nömrə 4, Orxan Qaraçöp. SMS nömrə 8, Tağıl Laçınlı. SMS nömrə 14, Fərid Laçınlı. SMS nömrə 15, Anar Tovuzlu. SMS nömrə 16, Pərvanə Tovuzlu. SMS nömrə 19, Şəlalə Nicat.
Gördüğünüz kimi sıfır olan, səsi olan iştirakçılar çoxdur. Mənə elə gəlir ki, bu iştirakçılar çox məsuliyyətsiz iştirakçılardır. Çünki bu iştirakçılar anlamırlar ki, bu bir SMS yarışmasıdır və əgər siz özünüzə və yaxud yaxınlarınız sizə səs göndərmirsə, bilin ki, siz kimlərinsə yerini burada tutmuşsunuz. Və unutmayın ki, səhnəmizdə olan, öndə olan, ulduz olan müğənnilərin çoxusu və əksəriyyəti məhz belə səs vermə müsabiqədən çıxırlar və indi artıq hər biri çox, mən deyərdim ki, tanınmışdılar və hər biriniz onları sevir. Və unutmayın ki, hansısa verilişlərdə, təbii ki, gedirsiniz, ifa edirsiniz, bir dəfə gəlirsiniz, özünüzə səs göndərirsiniz və düşünürsünüz ki, mən özümə bir dəfə səs verdim, müsabiqə boyu, 3 ay mən elə müsabiqədə belə burada oturacam və ulduz olacam. Xeyr, əzizlərim, belə bir şey yoxdur. Bu bir SMS yarışmasıdır və əgər SMS-iniz olmayacaqsa, özünüzə əmin deyilsinizsə, gəlib burada kimlərinsə yerini tutmaq ehtiyac yoxdur. Və keçid alırıq növbəti iştirakçımıza. SMS nömrə 2, Rüfət Saatlı. Rüfət qardaşımız Saatlını burada təmsil edək. Görək bugün bizim gözəl bölgələrimizdən olan Laçın, Kəlbəcər yoxsa Saatlı qalib olacaq. Buyur. Hər kəsin axşamı xeyir olsun deyirəm. Axşamın xeyir. Dəyərli müsiflər yetmiş salamlayıram, ansamblı salamlayıram. Və mən də doğulub boya başa çatdığım Aran bölgəsi olan Saatlıdan səs gözləyirəm. Doğma kəndim olan Xanlar kənddən səs gözləyirəm. Daylarım mənə dəstəkdir. Ağa Səlim dayım, Rəşad dayım mənə dəstəkdir. Xalalarım, qohumlarım, büyüklərim mənə dəstəkdir, sağ olsunlar. Mən bir Qasım ağadan da səs gözlə də. Aşıq bir Qasım ağadan. Salamlayırıq bir Qasım ağanı. Bəli, biz də buradan bir Qasım müəllimi salamlayırıq. Tamaşaçıları inandır ki, sən müsabiqədə qalmalısan. Mən də yeganə Saatlıdan mənəm ki, yəni. Və sən nə etməlisən? Söyləməlisən ki, əziz Saatlılar, mən burada doğma Saatlımı təmsil edirəm. Mənə bir dəstək olun, mən müsabiqədə qalım. Çünki birinciliyin uğrunda mübarizə aparmaq istəyirəm. Nala xanım, Saatlılar da təsir keş olurlar. Bəli. Əlaxsus musiqiçilər də müğənniləri, gənc müğənniləri dəstəkləyirlər. Əlbəttə. Salamlayırıq hamısı, salam göndərək. Amma irəli iş var, əsas odur ki, 0% deyil. Bax, 0% ilə elə müsabiqəni tərk etsəydim, bu biyabırçılıq olardı. Amma sağ olsunlar, Saatlılar sənə dəstək olurlar. Buyur, keçi dalaq, sənin ifana, sənə uğurlar diləyirəm. Buyurun, zəhmət olmasa keçi dalaq ifalara və bir də xatladıram, 69-65 canlı efir nömrəmiz, Azərsel abunəçiləri bizə canlı efirdə qoşula bilərlər. Buyurun, zənglərinizi gözləyirik.
getir fırsatını. Sevən ürəklər arzuya çatır. Gəl görüşək biz bu iç baharda. Sevən ürəklər arzuya çatır. Gəl görüşək biz bu iç baharda. Kuşların sesi cümleler değil. Sevgi nefesiyle birbirini sevir. Bu ravayeti sevenler bilir. Gel görüşey biz bu iç baharda. Kuşların sesi cümleler değil. Sevgi nefesiyle birbirini sevir. Bu ravayeti sevenler bilir. Gel görüşey biz bu iç baharda. Gel görüşey biz. Təmsil edən məhz Rüfət Saatlıdır. SMS nömrə 2, Rüfətin ifasını bəyənib, ona dəstək olmaq istəyirsinizsə, 2 rəqəmi yazıb, ekranda gördüyünüz bir neçə saniyədən sonra nömrələri görəcəksiniz. Məhz ona dəstək olmaq üçün 2 rəqəmi yazıb, ekranda gördüyünüz nömrələri göndərə bilərsiniz. Buyur, əzizim, əyləşə bilərsiniz. Səsirmə nəticələrdə dəyişikliyi var. Buyurun, eşidirəm sizə. Rüfət Saatlı, 32% səsi var. Təbrik edirik onu. Racay Sərvəroğlu, 33% səsə düşüb. Racay çox iddialıydı və deyirdi ki, mən birinci olacağım. Mahir Qurbanlının isə 35% səsi var. Görürsünüz, əziz tamaşaçılar. Bax, məhz SMS müsabiqəsi yarışması bu deməkdir. Biz saat 10-da başlayanda bizim Racay Sərvəroğlu iştirakçımızın 97% səsi var idi. Və ilk Namiq müəllim söylədiyi kimi rekordçumuzdur. Və gördüyünüz kimi artıq 33% səsə düşüb. Bu nə deməkdir? Heç kim arxayın əyləşib söyləməsin ki, məhz biz onu bugün qalib etdik. Xeyr. Düz 12-yə qalmışacaq, siz səs göndərməlisiniz, əziz tamaşaçılar. Nəmik məlum, əlavəniz var mı? Deyirəm, inşallah yola salarlar, Racay gedirəm. Yəkələyəli geçsək, Racay yola salacaqlar. Çünki, bığı bəy deyir ki... Bir də saatlardıram, canlı efirə qoşulmaq üçün, əziz
Azır selamünçüləri 69-65 yığırsız və mən Lale sizə alo deyirəm. Və efir işlərimizdən xayiş edərdim ki, tez-tez döyülçülərimizin zəhməti olmasa SMS nömrələrini göstərin. Ola bilsin ki, tamaşaçılar bilmirlər hansı nömrələrə onlar məhz səs göndərməlidirlər. Və indi isə mən keçən həftəmizin liderini ifa üçün səhnəyə dəvət edirəm. SMS nömrə 4 Orxan Qaraçöp. Amma hələ səs vermə nəticələri ilə mən sizi tanış etməyə davam edirəm. Liderliyin uğrunda mübarizə aparan iştirakçılar kimlərdir? Buyurun Sevda xanım. SMS nömrə 13, Xəyal Qəliboğlu. SMS nömrə 5, Vahid Masallı. Vahid birinciliyi maşallah əldə etmək üçün əlindən gələn edir. O və onu sevən tamaşaçılar. SMS nömrə 20, Rauf Mehdiabatlı. Bizim ən gənc. Düzdür mü? Sən ən gənc iştirakçısan bizim müsabıqəmizdə. Və sıfır səsi olan, hələ də çox əfsuslar olsun, belə bizim iştirakçılarımız var. Nara xanım, sıfır səsi gələn əsə çıxardaq, döyələ kişi gedər. Valla, mənə elə gəlir ki, elə onların hamısını bir yığıb, döyəldən... Bəli. Və kimlərdir bu sıfır səsi olan? SMS nömrə 4, Orxan Qaraçöp. SMS nömrə 8, Tağı Laçınlı. SMS nömrə 14, Fərid Laçın. SMS nömrə 15, Anara Tovuzlu. SMS nömrə 16, Pərvanə Tovuzlu. SMS nömrə 19, Şəlalə Nicad. Mənə elə gəlir ki, bu iştirakçılara sıfır səs nəyə görə gəlir? Yəni, ümumiyyətlə səsi gəlmir. Çünki bu xanım iştirakçıları bizim müsabıqədə görmürlər. Ola bilsin ki, nə Pərvanə xanımın üzünü tanımırlar, nə xanımın Anara xanımın üzünü tanımırlar, nə də ki, Şəlalə xanımın üzünü tanımırlar. Ona görə də onlara səs göndərmirlər. Məncə, belədir. Və digər iştirakçılar kimlərsə var, yoxsa... Hələ ki, bu qədər. Və keçid alırıq həftəmizin lideri, SMS nömrə 4, Orxan Qaraçöp. Çox sağ olun, Nami xanım. Mən dəyəri müsiflər heyəti salamıyorum, Namik müəllim başda olmaq şərtindən. Üzvləri danışdan. Siz keçən həftənin liderisiniz. Həlbəttə ki, həlbəttə. Qalib kimi durun səhnədə. Axıra kimi də lider kimi gedəcəm, inşallah. İnşallah. Çox gözəl olacaq. Bunun üçün nə etməlidir tamaşaçı? Qaraçöp kimi arxam var, elim var, inşallah. Mən axıra kimi aparacaqlar, ümid varam onlara arxalanla. Mən, mənə Lalə xanım qabaldan... Qoy onu deyim də, mən genə də, yoxsa məndən küsərlər. Qaraçöplər də həmişə öz iştirakçılarını tutan adamdır, təsib keçdilər. Ha, bax, Racay, Müslüm, hazır olun, ha. Bəli, bəli, bax. Daha bir rəqibiniz var. Bəli. Day, ləkili qardaş müsibət. Mənə elə gəlir ki, Röyşən qardaşımıza bir dəfə dəstək oldular, onun həftəlini lideri etdilər və artıq tamaşaçılar arxayın oturublar ki... Lalə xanım, üzr istəyirəm. Burada bizim bir istedadı var, bir gənc var, Beyləqan ayından gəlib. Çox gözəl bir səsi var. Birazdan ona şərait yaradır və Sevda xanım oxuyacaq, onu yeni bir mahnı yazdırıb və bizim başqa digər Qaraçöplük qardaşımız var, oxuyacaq. Siz bir-bir inşallah onları təqdim edərsiniz. Sonra Vahid Masallı oxuyacaq, yəni hərəsi qısa-qısa oxusun, 2 dəqiqədə, 3 dəqiqədən oxusun. Buyur elə oğlu, buyur elə oğlu, buyur. Mən doğulub boya başa çatdığım Qaraçöp elindən səs gözləyirəm, Qazlar kəndindən, Eytifarəmdən, Suf qardaşdan səs gözləyirəm. Və qabaldan mağa dəstəkdilər, Erşən qardaşım, Əhliman qardaşıma təşəkkülüm bildirəm. Mənim əm oğlu dəstəkdir, Hümbət, qardaşım Rafiq dəstəkdilər, onlara təşəkkülüm bildirəm və bütün hər birindən dəstək gözləyirəm, axıra qədər mən getmək istəyirəm və birinciliyi qazanmaq istəyirəm də qazanacam mən inşallah. Sizə bir sualım var, siz gülümsəmək ümumiyyətlə bacarırsınız. Sağ ol, aynı arafanım, sağ ol Zahra. Bir kameraya baxıb gülümsün də ki, sizə səs göndərsinlər, ha? Onlara nə qədər deyil, sərbəst olun, ay qardaş balaları, sərbəst. Yo, arxayın olmayın, Racay da arxayın idi, 97% səsi arxayın idi, 33-ə düşüb. Bugün Lalə xanım apardı yox, müəllimədir, müəllimdən öyrənək, müəllimədir. Deyəcəksən ifadan sonra, buyur. Qaraçöpdən səs gözləyirəm. Görək, Orxana dəstək olacaqlar, həftəni lideri edəcəklər, yoxsa yox.
sen yaman düşmüşsen, könlüme düşmüşsen yaman düşmüşsen. Təşəkkür edirik Orxan, çox sağ ol. Əziz tamaşaçılar, biz davam edirik. Səs vermə nəticələri ilə sizi tanış edəcəyik indi. Sevdə xanım, buyurun, mən sizi eşidirəm. Hal-hazırda səs vermə nəticələrdə dəyişiklik var bildiyimə görə. SMS nömrə 2, Rüfət Saatlının hal-hazırda 25% səsi var. SMS nömrə 18, Racay Sərvəroğlunun isə hal-hazırda 43% səsi var. SMS nömrə 21, Mahir Qurbanlıda isə hal-hazırda 32% səsi var. Və alqışlayın da onları, paxıl olmayın, onlar. Və liderliyin uğrunda mübarizə aparan iştirakçılar kimlərdir? 13 nömrəli iştirakçı. Bu iştirakçı kimdir? Xəyal Qaliboğlu. SMS nömrə 5, Vahid Masallı. SMS nömrə 20, Rauf Mehdiabatlı və duelə çıxa bilən iştirakçılar, yəni sıfır olan, səsi olan iştirakçılar. Bunlar kimlərdir? SMS nömrə 4, Orxan Qaraçöp, bir az tez zəhmət olmasa. SMS nömrə 8, Tağıl Açınlı. SMS nömrə 14, Fərid Laçın. SMS nömrə 15, Anara Tovuzlu. SMS nömrə 16, Pərvanə Tovuzlu. Və SMS nömrə 19, Şəlalə Nicad. Və 69-65 telefon nömrəmizə canlı efirə zəng edib qoşula bilərsiniz. Və beləliklə, əziz tamaşaçılar, bildiyiniz kimi Aşıq Namiq bir çox həm gənc aşıqlara və gənc ifaçılara dəstək olur. Və elə bugün də öz dəstəyini məhz Rəşad Allahverdiyevdən əsirgəməyib. Bizim gənc ifaçımız bugün qonağımızdır. Rəşadın deməli cəmi 15 yaşı var. Gəlin onu alqışlayaq. Və onun səsini eşidək. Buyur, xoş gəlmişsəm. İfanı keçid alaq, İfana. Eşidək. Yeah.
təşəkkür edirik Rəşad. Sənə uğurlar diləyirik. Əyləşə bilərsən. Gəl bura, baxın. O bayaqdan bunu deyirdik. 15 yaşı var. Hələ bil 45 yaşlı xanəndədir, müğənnidir, onun təcrübəsi var. Sərbəstlik baxmayaraq ki, musiqilər nə qədər çoxdursa, o dediyi sözlər çənəsi, diksiyası möhkəm. Sərbəstlik var. Baxın dostlar, bax belə deyirəm. Belə deyirik inşallah. Əmi buyur. Hörmətli Namiq Fərhədoğlu, doğrudan da bu uşağın gələcəyi var inşallah. Ancaq mən bilirəm ki, atası, ki, valideyninlə gəlibsən. Bəli. Ay, sağ ol. Mən atasından xahiş edirəm ki, bunu çox toylara qoymasınlar. Səs yorulmasın, bəli. Yaxşın o yaxşıdır, bəli. O keçid dövrü var. Bəli. Keçidi keçdin, əmi canı qəti qorxusu yox. Şərəfinə bir əllər çalağın uşağı. Əmi, amma səsinin gözəl ahəngi var, dolu səsi var. Maşallah, baxırsan hələ bilsən ki, doğrudan da bu 30-45 yaşında bir kişi oxuyur, həqiqətən. Təşəkkür edirik, sağ ol. Valla, mən də çox bəyəndim, Temir əmin. Mən atası zəhv olmuş ki, buna bir qulaq az. Əslində, mən dedim, sənin neçə yaşı var? Dedi, 15 yaşı. Mən bunu yarışa qoşmadım ki, keçid dövürdü. Mənim çünki 14-15 yaşında mən Qarabaş kəsəsi olmuşdum. Keçid dövündə səsini baxdım, YouTube portalında Aşıq Namiq. Baləcə Aşıq Namiq Qarabaş kəsəsi yazıb dinləyə bilərsiniz. Amma çox gözəl oxudu. Təbriklər inşallah. İnşallah uğurar sənə. Arada dəvət edəcəm, yəni gəlib oxuyarsan. Uğurar. Və ifalarla bağlı mən dəyərli münsiflərə söz vermək istəyirəm qısa-qısa. Onda iştirakçımızın ifasından sonra. SMS nömrə 23, Elcan Qaraçöp. İfa üçün onu dəvət edirəm səhniyə. Buyursun. Gəlin, mikrofonu götür, zəhmət olmasa Elcan. Təşəkkür edirəm dəyərli qonaqlarımıza, dəyərli münsiflər heyətinə. Mən əslində bura elə mənim qardaşım Orxan Qaraçöpə dəstək olmaq üçün gəlmişəm. Allah can sağlıq versin. Xahiş edərdim mən bütün Qaraçöplərdən Orxana dəstək olsunlar.
yaşar, boynunda icizler yaşar. İki delim qara çöp, sinəsini sağlayıb daşar. Şair Elxan nəğmə qoşar, boynunda icizler yaşar. İki delim qara çöp. Ana yurdum, ana yurdum, doğma elim qara çöpüm. Ana yurdum, ana yurdum, ulu elim qara çöpüm. Doğma elim, doğma yurdum, ana yurdum qara çöpüm. Teşekkür. Növbəti iştirakçımızı səhnəyə dəvət edirəm. SMS nömrə 11, Rövşən Ləkili. Və Rövşənin ifasından sonra nəticələrlə bağlı sizə bir məlumat verəcəm. Buyur, vaxtımız çox azdır. Buyur. Mən də bütün Azərbaycan xalqını salamlayıram. Elin o başı, bu başı olmur. Bütün Azərbaycanla özümə səs gözləyirəm. Meyvəli ticarət topluluğum. Mərkəzindən, Əbufət mənim başlarımdan, bütün meyvəli işlərindən səs gözləyirəm, mənsizlərə salam verirəm. Allah əmin versin. İfana Keçidalaq və əziz tamaşaçılar mənə söyləyirlər ki, düz 10 dəqiqədən sonra səs verməyə stop deyiləcək. Nəğmə olur gecələr, sənə lay lay çalaydım, şirin yuxu olaydım. Ayaqlarım altıma sərəydim gül çiçəklər, çölüm mən çəmənimə.
Təşəkkür. SMS nömrəsi 17 Sevda Bədirxanovanı mən səhnəyə dəvət edirəm. Buyurun. Əziz iştirakçılar, mən səhnəyə çıxarkən zəhmət olmasa ifalarınızı yekunlaşdırın. Sevda xanım, buyurun, vaxtımız çox azdır. Səhnəyə çıxın zəhmət olmasa. Və mənə söyləyirlər ki, səs vermə nəticələri sizə söyləməliyəm. Buyurun, eşidirəm. Rüfət Saatlı, 2 nömrəli iştirakçının hal-hazırda 26% səsi var. Racay Sərvəroğlunun 40% səsi var. SMS nömrə 18 və 21 nömrəli iştirakçımız Mahir Qurbanlının isə 34% səsi var. Və 5 dəqiqədən sonra mənə söyləyirlər ki, səs verməyə biz stop deyəcəyik. Sevda xanım, buyurun, yeni mahnınız da uğurlu olsun. Thank you.
Ve SMS nömrə 5. Vahid Masallı səhnəyə gəlir. Buyursun. Buyur, mikrofonu götür. Vahid, buyur. Stopu 2 dəqiqə qalıb. Zəhmət olmasa ifana keçid al. Süleyman balamın ad günü təbrik edirəm. Böyük oğlan olsun. Atası Azər müəllimi də təbrik edirəm. Çox sağ olun. İstəsən yayan kəllim kimi zülfün pərişan olmasın ya o qədər cəbrət mənə ah etmə imkan olmasın ya dərdi eşki qəsdi can etməkdə mən həm şakərə istərəm cismimdə dərd olsun dəxi can səslər nəzərə alınmayacaq, qəbul olunmayacaq əziz tamaşaçılar. Yetərincə vaxtınız var idi. Bir həftə ərzində bəndiyiniz iştirakçılara səs göndərə bilərdiniz. Mənim bir təşəkkürüm olacaq. Təbii ki, mən bugün buradan iki ustama öz dərin təşəkkürümü bildirəm. İlk öncə makiyajım üçün əziz rəfiqəmə İnarədə xanıma təşəkkürümü bildirəm. Və saç düzümüm üçün mən bugün Natali xanıma təşəkkür edirəm. Hər iki mənim ustam Avant studiyada çalışırlar.
var. Əziz xanımlar, daha ətraflı məlumatı Lala Mustafayeva official səhifəsindən, Instagram səhifəmdən əldə edə bilərsiniz. Buyurub Avant Studio-ya müraciət edə bilərsiniz. Və beləliklə əsas məsələ, doğrudan da gəldi əsas məsələyə. Həyəcanlı dəqiqələr, həyəcanlı anlar. Beləliklə gələn həftəmizin lideri Vahid Masallı, SMS nömrə 5, onu təbrik edirik. Gələn həftəmizin duelçiləri Tağı Laçınlı, SMS nömrə 8, Fərid Laçınlı, SMS nömrə 14 və Anara Tovuzlu, SMS nömrə 15. Bu gələn həftəmizin duelçiləri idi. Və nəhayət, sənin ulduzun 3 səs yarışmasının 3-cü duelin qalibi kimdir? De. Sizcə kimdir? Racay Sərvəroğlu, SMS nömrə 18, 55% çoxluğuyla bugün həftəmizin qalibi oldu. Duelimizin qalibi idi, iradəli idi və verdiyi sözü tutdu. Onu ürəkdən təbrik edirik, dəyərli sənətkarlarımıza təşəkkür edirik, bizim qrupumuza təşəkkür edirik, bütün bizə baxan tamaşaçılara və təbii ki, studiyamızda əyləşən tamaşaçılara. Mən Lalə Mustafayeva sizinlə sağollaşıram. Gələn cümə inşallah 22:00-da mən sizi salamlayacağım. Hələlik, özünüzə yaxşı baxın. Su saflıq, su təmizlikdir. Gədəbəy rayonunun Zəhmət kəndində ən son texnologiya ilə istehsal olunan Slavyanka suları sinənizə təpər, yanğınıza sərinlik gətirir. Ulu yaradanın bəxşişi olan pak sudan dadan kəs şükrünə əsirgəməz. Ulduz 21-21 yığmaqla sifariş də verə bilərsiniz. Mineral suların şahı Slavyanka. Su həyat mənbəyi deyil, elə həyatın özüdür.